Hal-hazırda dünyada yaşayan və tarix boyu yaşamış olan insanları fikirləşək. Bu insanların barmaq izləri bir-birindən fərqlidir. Çünki barmaq izində çox özəl dizayn vardır. Barmaq izi doğumdan əvvəl dərinin üstündə son formasını alır və qalıcı yaralanma olmazsa ömür boyu sabit qalır. Buna görə də barmaq izi hər kəsə özəl, çox vacib şəxsiyyət vəsiqəsi sayılır. Alimlər bu vacib xüsusiyyəti ancaq 19-cu yüzilliyin axırlarında kəşf etmişdilər. Lakin bundan 1400 il əvvəl Uca Allah yaratdıqlarının nişanələrini bizə Quranda bildirmişdir. O vaxtlar heç kimin belə diqqətini belə çəkməyən barmaq izlərinin vacibliyi açıq-aşkar Quranda vurgulanmışdır. Məgər insan elə güman edir ki, qiyamət günü onun sümüklərini bir yerə yığa bilməyəcəyik, bəli, biz onun barmaqlarını da, barmaq sümüklərini də, barmaq uclarını da düzəltməyə qadirik.